Azərbaycan Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti, Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası və Türkiyənin Beynəlxalq Nəqliyyatçılar Birliyinin gələcək əməkdaşlığa dair birgə onlayn konferansı baş tutub. Konferansda Azərbaycanla Türkiyə arasında beynəlxalq avtomobil sahəsində yükdaşmalarda birgə işçi qrupun yaradılması qərarı verilib. İşçi qrupunun yaradılmasında əsas məqsəd gələcəkdə Azərbaycanla Türkiyə arasında avtomobil daşımalarında əməkdaşlığı daha da inkişaf etdirməkdir. Bunu Space Xəbərə müsahibəsində Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat xidmətinin rəhbəri Nuridə Allahyarova bildirdi. Hər üç qurumun rəsmisi bildirdi ki, gələcəkdə əməkdaşlığa dair bir protokol imzalanmalıdır və bu protokolda hansı məqamlar öz əksini tapacaq. Əsasən beynəlxalq daşımalarda ən narahat edici məqam həmin o daşımalarda iştirak yani heyətin, yani söhbət heç sürücüdən getmir. Sürücülərində, eyni zamanda bütünlüklə dispetçerlərin, operatorların, elə daşıyıcıların təhsil mübadiləsi çərçivəsində təhsilə cəlb olunmasıdır. Yəni mübadilə olunmasıdır. Konfransda eyni zamanda iki ölkə arasında daşımalara dair gələcəkdə əməkdaşlığın daha da inkişaf etdirilməsi üçün Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası və Türkiyənin Beynəlxalq Birliyi arasında təhsil sahəsində təcrübə mübadiləsinə dair razılaşma da elə Türkiyə tərəfdən də Türkiyə Beynəlxalq Nəqliyyatçılar Qurumunun rəhbərinin də təklifi ilə Azərbaycan tərəfi, eyni zamanda elə Türkiyə tərəfi də qarşılıqlı mübadilə şəklində təhsillə bağlı layihə imzalandı. Bu layihə əsasən isə Azərbaycanda beynəlxalq daşımalarda, xüsusilə Türkiyə ilə Azərbaycan arasında daşımalarda iştirak edən bütün heyət, xüsusilə də sürücülər təhsil mübadilə layihələrinə cəlb olunacaqlar. Nuridə Allahyarova bildirdi ki, təhsil sahəsində təcrübə mübadiləsinə dair razılaşma hər iki ölkə üçün aktual olan beynəlxalq daşımalarda iştirak edən sürücülərin təhsil keyfiyyətinin artırılmasına xidmət edəcək. Nərgiz Elmanqızı, Samir Göylərli, Space Xəbər.